Ha, selamun aleyküm hürmetli aziz dostlar. Bana bugün şu 24. noyabr bo'lsa, mana şu razmerini almamız, şu soğukka çıdamlık. 9-10 gradı soğukka çıdadı bana hala attı bugünkü. Bana o şeyinde Pink Lady almamız. Bana soğuk şu 10 gradı kaçı soğuk oldu bizde bana hala attı. Hiç kendi bir nama bugün yok bana. Çıralı bulup durup da. Bu da hala attı. Şu nama gün coray onu da. Neçə gün nəmgə çidaşını kürsətəmiz, çünki bağbollar üçün cüdəyəm kereli inərsə mənə. Bugün 24. noyabr, keç saat, mənə hazır 4:30-5 bol yaptı, mənə xal atıq işə. Mənə şu qorlardan qoğanı mənə, qorlar. Mənə şu 4-dən 9 gradus keçə boldu. Qırov çüştü, mən qırov mənə aləmən diyordum, ülgəməyə qaldım. Şunun üçün mənə dostlarımız. Şu halatını köreyler bu. Babalar için. Güleyem yakışınlarsa, kereliğinlerse. Aman boluyorlar, sağ boluyorlar.